Piotr İliç Çaykovski'den başlayan yol Ağabala Çaykovski'ye kadar geldi. Dedim yok, vallahi yok, serşeden bir olmaz. 5 yaşım olanda ben bazı şeyleri piyanoda çalırdım. Mene deniz verin, o tenha kalıp. Herkesin bizden bir gözlentisi elbette, hem de o 6-8'lik ritminde olan mahnılardı. Hayat mektebiydi. O kagaş olabilmeyi de herkese nasip olmaz. Atın sen ömrün, öbütün demedim. Yüzü aydanlı kara, gözleri kapkareydi. Bir yarı var hecinin, onunla bir el vareydi. Salam, axşamınız xeyir olsun. Xəzərdəsiz və ənənəvi olaraq təqvim dəyişməsinə baxmayaraq bilirsiniz ki, bu saatda Xəzərin efirində söhbət musiqidən gedir. Bugün dəvət etdiyimiz sənətkarımızın səsinin rəngi Bakıdır. İçəri şəhərdir, Xəzərdir, Abşerondur, bütövlükdə Azərbaycandır. Bugün qonağımız Respublikanın xalq artisti, əzizimiz, dəyərlimiz Eyyub Yaqubovdur. Ona baxmayın, mənə dəniz verin, o tənha qalıb. O məni axtarır, məni gözləyir. Gedirəm dənizə, dəniz mənimdir. O dəniz gözləri səni gözləyir. O tənha qalıb, o məni axtarır, məni gözləyir. Gedirəm dənizə, dəniz mənimdir. O dəniz gözləri səni gözləyir. Sularında göz yaşlarımı orada taleyimle barışam belki. Seher açılanda, gece düşende, mene deniz verin, qoy darıxmayın. Gözümün yaşında islanım biraz, kədərli baxışla ona baxmayın. Mənə dəniz verin, o tənha qalıb. O məni axtarır, məni gözləyir. Gedirəm dənizə, dəniz mənimdir. O dəniz gözləri səni gözləyir.
mənə dəniz verir, o tənha qalıb. O məni axtarır, məni gözləyir. Gedirəm dənizə, dəniz mənimdir. O dəniz gözlərim səni gözləyir. Xoş gəlmisiniz. Çox sağ olun. Necəsiniz? Əhval ruhiyyəniz necədir? Allaha çox şükürlər olsun. Əhval ruhiyyəm çox yaxşıdır. Şükürlər olsun. Və şükürlər olsun ki, artıq yeni ilə qədəm qoyduq. Mən də bir daha sizi təbrik edirəm. Təşəkkür edirəm. Azərbaycan xalqını təbrik edirəm. Hamıya öz işində müvəffəqiyyətlər, uğurlar arzu edirəm. Və həmişə ruh yüksəkliyi arzu edirəm. 21-ci ildə biraz çətin oldu, həm qürurlu oldu, həm belə deyə, üzümüzü güldürən səbəblərimiz də çox oldu. Təbii qayğılar da öz yerində, bunlar da var. İndi 2022-yə olan planlarımız nədir? Bizim ən böyük nailiyyətimiz oldu Qarabağı azad eləməyimiz. Deyirəm, bax, bu Qarabağdan danışdınız, əlbəttə biz Xudayar təsnifini xatırlamaya bilmərik. Bəli. Siz illərdir ki, Əminin, bizim böyük ustadımızın bu əsərini ifa eləyirdiniz, biz dinləyirdik. Baxın, sizin oxuduğunuz o təsnif belə bir nəsil formalaşdırdı, Eyüb müəllim. Görün, nə qədər sevilib ki, bizim Xudayarımızın, o əziz, Allah rəhmət eləsin, əziz şəhidimizin dilində hətta yəni, o anda yada düşən mahnıya baxın. Nə xoş onların anlar ki, vətən uğrunda... Haqq uğrunda, gözəllik uğrunda hər şeylərindən keçilər, canlarından keçilər. Biz söhbətimizi mütləq davam eləyəcəyik, amma sizdən bugün bir umduğumuz ifadır. Ötsə də aylar, illər, sən yenə də xəyalımdasan, bax bu sözlərin var olduğu bir mahnı var. Qoşa gəzəydik həmən o yeri Nə olar o xoş günlər dönsəydi geri Kimsəyə danışmacadım gizlət bu sirri Yalvarıram bağlı saxla
məhəbbətimi Ötsə də aylar, keçsə fəsillər Sən mənim gizlincə ürəyimdəsən Görməsən də səni bir neçə illər Yenə qəlbimdə sən xəyalımdasan Ötsə də aylar, keçsə fəsillər Sən mənim gizlincə ürəyimdəsən Görməsən də səni bir neçə illər Yenə qəlbimdə sən xəyalımdasan Dərdimiz var idi, nə kədərimiz Bütün dünya mənim idi, səni seçənim İndi yada salıb canım, ötüb keçənim İstəyirəm şən anlar qayıtsın geri Ötsə də aylar, keçsə fəsillər Sən mənim gizlincə ürəyimdəsən Görməsən də səni bir neçə illər Yenə qəlbimdə sən xəyalımdasan Ötsə də aylar, keçsə fəsillər Sən mənim gizlincə ürəyimdəsən Görməsən də səni bir neçə illər Yenə qəlbimdə sən xəyalımdasan Ötsə də aylar, keçsə fəsillər Sən mənim gizlincə ürəyimdəsən Görməsən də səni bir neçə illər Yenə qəlbimdə sən xəyalımdasan Ötsə də aylar, keçsə fəsillər Sən mənim gizlincə ürəyimdəsən Görməsəm də səni bir neçə illər Yenə qəlbimdə sən xəyalımdasan Əvvəldə dediniz ki, çətinliklər bizi formalaşdırır, çətinliklər bizi möhkəmlədir, bərkidir, həyatın daha çətin sınaqlarından çıxmağa hazırlayır. Daha çox o sınaqları hansı dövrünüzdə, yaşınızın hansı dövründə görmüsünüz? Mən deməli, musiqi məktəbini bitirdim, orta məktəblə yanaşı və sonra Asəf Zeynallı adına o vaxt uçul işi deyirlər, indi kolleci deyirlər. Və mən... Özüm piyanoçuyam da, musiqi məktəbini piyano üzrə bitirdim və piyano üzrə də daxil oldum Asəf Zeynallıya. Sonra mən bizim el toylarına, o vaxt biz həmişə el arasında toyxanalar deyirik. Və orada bilirsiniz, bu böyük bir təcrübə, bir həyat məktəbi idi bu toylara getmək. Oxumağa necə oldu? Mən başladım sadəcə olaraq içimdən. Həvəs var idi. Həvəs, bir inilti deyim, nə deyim, belə bir... Haykırtı. Haykırtı və... Piyanoda elə şeylər var ki, onları tam ifadə eləyə bilmədiyimə görə mən başladım oxumağa. Və bu arada qısa bir anons eləyək. Eyüb Yaqubov sənətini sevənlər, onu daha çox dinləmək istəyənlər, canlı-canlı görüb dinləmək istəyənlər artıq yanvarın 12-si, 13-ü və 14-ü. Əziz gəncəllər, siz də hazır olun. Bəli, gəncədə də inşallah fevral ayının 14-ü Fikrət Əmirov adına... Gəncə Dövlət Filarmoniyasında da konsert, inşallah konsert verməyə hazırlaşırıq. Bütün gənclərləri də
Orada məmnuniyyətlə gözləyirik. Mənim çox sevdiyim bir mahnı var, rus dilindədir, Eyüb Məmin repertuarındadır, Krestiki Noliki. Bugün belə mahnılar olmadan ötüşdürə bilməzdik biz verilişimizi. Mütləq olmalıdır. Elə mən də sizlə ürəkdən o mahnını zümzümə eləyəcəm və sizi dinləyəcəm. Krestiki Noliki. Караван располагался в ночи, в небе звезды обычно зажглись. Мы с тобою костра до утра просидим, и всю землю с тобою расчертим. А ты крестиком чертишь, я ноликом, безупречная ты моя голубушка. Вечерами стоишь, обижаешься, ну а утром встаешь, улыбаешься. А ты крестиком чертишь, я ноликом, безупречная ты моя голубушка. Вечерами стоишь, обижаешься, но утром встаешь, улыбаешься. В паутине судьба всех людей, да и нашей с тобой не исключение. Только крепче вяжи ты калитки коней, да послушай мое наречение. А ты крестиком чертишь, а я ноликом, безупречная ты моя голубушка. Вечерами стоишь, обижаешься, ну а утром встаешь, улыбаешься. А ты крестиком чертишь, а я ноликом, безупречная ты моя голубушка. Вечерами стоишь, обижаешься, ну а утром встаешь, улыбаешься. Разгадал я загадку твою, в ней узнал я характер весь твой. Тормози, караван, не попутно ведь нам, да подумай, зачем так случилось. А ты крестиком чертишь, я ноликом, безупречная ты моя голубушка. Вечерами стоишь, обижаешься, ну а утром встаешь, улыбаешься. А ты крестиком чертишь, а я ноликом, безупречная ты моя голубушка. Вечерами стоишь, обижаешься, ну а утром встаешь, улыбаешься. А ты крестиком чертишь, а я ноликом, безупречная ты моя голубушка. Вечерами стоишь, обижаешься, ну а утром встаешь, улыбаешься. А ты крестиком чертишь, я ноликом. Вот такая ты моя безупречная голубушка. Вечерами стоишь, обижаешься, ну а утром встаешь, улыбаешься. Люблю я тебя, моя голубушка, люблю.
sizin ailədə olan övladların hər birinin musiqiyə belə deyim, istiqamətləndirilməsinə baxmayaraq yalnız siz seçdiniz bu yolu. Bilməli biz 5 uşaq olmuşuq. Mən son 5 evin kiçiyi olmuşam, son 5 ev olmuşam. Atam ya da musiqini çox sevirdi. Tar həkim idi. Özü həkim idi, ixtisasca həkim idi, amma musiqini çox sevirdi, özü də tar çalırdı. Və bütün evladlarını musiqiyə yönəltmişdi. 3 bacı, 2 qardaşdıq. Böyük bacımı skripkaya qoymuşdu, ortancıl bacım piyanoya. Amma kiçik bacım nəsə həvəsi ümumiyyətlə olmadı. Nəsə belə qardaşım akordeon. 5 yaşım olanda mən bəzi şeyləri piyanoda elə özümdən çalırdım. Əvvəl bunu sonra gördülər, məni musiqi məktəbinə qoydular. Sonra indi belə oldu ki, mən axıra qədər elə mən ailədən mən getdim. Bacım musiqi məktəbində dərs deyir piyano üzrə. Amma böyük bacım davam eləmədi. Mən misal şey müğənni olmağa heç düşünmürdüm heç vaxt. Necə oldu? Müğənni sən demə, mən indi anlayıram ki, zaman vaxt nə qədər vaxt zaman keçəndən sonra baxıb görürəm ki, bu keçdiyim yola. Ona görə Allah mənim müğənni elədi ki, mənə bu vəzifəni verdi ki, baxın mən məhəllə mövzularına, o janrlara da toxunum ki, bərabər özüm, bu bir missiya kimi, vəzifə kimi verildi ki, lazım olum, faydalı olum. O həmişə belə bir həmişə müdriklər deyiblər ki, faydasız elmdən sənə sığınıram. Ard-arda 2 Aygün Səmədzadə qələminin məhsulu olacaq Eyüb Yaqubovun ifasında. Aygün Səmədzadə də bir başqa bir aləmdir. Musiqilərinin öz ətri olan, gözəl ətri olan bir təkrar olunmaz bəstəkarımızdır. Aygün Səmədzadəyə eşq olsun. Yağış yağır bu şəhərə, gör nə gözəl bir gecədir. Bir sən, bir mən bu şəhərdə, bir də yağışlı gecədir. Yağış yağır bu ki göyüm, sevgimizə heyrət edir. Bəlkə yağan yağış deyil, könlümüzün həsrətidir. Həsrətidir. Bugün göylər nəğmə deyir, ürəyində söz varmış. Bu məhəbbət nəğməsini görən hardan bilir yağış. Yağış yağır bu ki göyüm, sevgimizə heyrət edir. Bəlkə yağan yağış deyil, könlümüzün həsrətidir. Həsrətidir. Bəlkə göylər bu torpağa sevgisindən söhbət açır. Yağış yağır bu şəhərin gözlərindən yuxu qaçır. Bu şəhərdə, bu yağışda, bu gecədə bizimkidir. O gecədən bizə baxan o səhərdə bizimkidir. Bu yağışın pışıltısı, yağış yağır bu ki göyün, sevgimizə heyrət edir. Bəlkə yağan yağış deyil, könlümüzün həsrətidir, həsrətidir. Bugün göylər nəğmə deyir, ürəyində söz varmış.
bu məhəbbət nəğməsini görən hardan bilir yağış yağış yağır bu ki göyün sevgimizə heyrət edir bəlkə yağan yağış deyil könlümüzün həsrətidir həsrətidir bəlkə göylər bu torpağa sevgisindən söhbət açır Yağış yağır bu şəhərin gözlərindən yuxu qaçır Bu şəhərdə, bu yağışda, bu gecədə bizimkidir Bu gecədən bizə baxan o səhərdə bizimkidir Bu şəhərdə, bu yağışda, bu gecədə bizimkidir Bu gecədən bizə baxan o səhərdə bizimkidir Bu dünyada nağıl çoxdur Hamısı da bilə başlar Biri vardı, biri yoxdu Nağıllarda şəhər çoxdur İstəyirəm danışım mən Bir dənizin Sahilində nağıl olan şəhərimdən Bu dünyada nağıl çoxdur Hamısı da belə başlar Biri vardı, biri yoxdur Nağıllarda şəhər çoxdur İstəyirəm danışım mən Bir dənizin sahilində Nağıl olan şəhərimdən Toxunanda hər daşına O qayğısız günlərimə Mən qayıtmaq istəyirəm
o efsane bayağlarının meyneli çeperlerinden yine aşmak isteyirem, uşak olmak isteyirem. Tohumun da her taşına, o kaygısız günlerime men kayıtmak isteyirem. O efsane bayağlarının meyneli çeperlerinden yine aşmak isteyirem, uşak olmak isteyirem. Saadetim doğma Bakım, odalar yurdu sevgi dolu torpağımsan, o seherli gecelerde Hezere layla çalan ay ışığımsan. Saadetim doğma Bakım, odalar yurdum sevgi dolu torpağımsan, o seherli gecelerde Hezere layla çalan ay ışığımsan. Kuşağala kapısı da hiç vak senden ayrılmayan gözlerimdir, elə bil ki saçlarıma sığal çəkən neft ətirli küləklərin hələ deyə bilmədiyim sözlərimdir, elə bil ki kuşağala kapısı da hiç vak senle ayrılmayan gözlerimdir, elə bil ki saçlarıma sığal çəkən neft ətirli küləklərin hələ deyə bilmədiyim sözlərimdir, elə bil ki uşaqlığım, gəncliyim sən, qum üstündə şanlar tək, xumarlanan dincliyim sən. Küçələrin qarışıqdı, dalanların dolaşıqdı, neçə ömrün yaddaşısan, neçə qəlbin sirdaşısan. Uşaqlığım, gəncliyim sən, qum üstündə şanlar tək, xumarlanan dicliyim sən. Küçələrin qarışıqdı, dalanların dolaşıqdı, neçə ömrün yaddaşısan, neçə qəlbin sirdaşısan.
səadətim doğma Bakım odlar yurdu sevgi dolu torpağımsan o sehirli gecelerde Xəzərə layla çalan ay ışığımsan səadətim doğma başım odlar yurdu sevgi dolu Sehirli gecelerde Xəzərə layla çalan ay ışığımsan Bakı haqqında nağılı bilmirəm siz özünüz hansı emosiyalarla oxuyursunuz, amma mən çox dəqiq göz önündən keçir böyüdüyüm məhlə, insanlar, uşaqlıq həyatı, çox Bakıdır, yəni həddən artıq Bakıdır o mahnı. Xoş o kəslərin halına ki, onlar o uşaqlıqlarını qoruyub saxlaya bilirlər, o uşaqlıqlarını qoruyub saxlaya bilənlər o nağılı yaşayırlar. Bakı haqqında nağılı da yaşada bilirsiniz, digər tərəfdən, Ağa Natiqi də yaşada bilirsiniz, Seri Papuqayı da yaşada bilirsiniz, məsələn, və yaxud Kubinkanı Savetskini də yaşada bilirsiniz. Və çox maraqlıdır ki, o mahnıları konsert səhnəsinə gətirib çıxardan müğənni də siz. Söz vaxtında deyiləndə qiymətli olur da. Ona görə də hər bir mövzu Allah elə eləyib ki, vaxtında gəlib, məsəl üçün, bu vaxt o lazım olub. Məsəl üçün, kim bilir, Qəlbimin ağrısını, elə bir dövr var idi ki, o tələb olunurdu. Yenə də istəyirəm musiqiyə keçim etirazınız yoxdursa. Hər kəsin bizdən bir gözləntisi həm də o 6-8-lik ritmində olan mahnılardır. Bəli. Ki, papuri kimi həmişə işitmişik. Bugün, yeni ilin artıq ikinci günündə hər kəs üçün səsləndirək. Əhvalları gözəl olsun. Məmuniyyətlə. Evlərindən o gözəl sədalar gəlsin hər kəsin. Və Eyüb Yaqubov oxuyacaq. Bax, elə yavaş-yavaş başlayacaq. Bir yarı var həcinin mütləq olacaq. Nə pis şeydir məhəbbət. Hamısı olacaq bir qəşən bir çələng şəklində. Ağlar gözüylə aşığı tərk etdi sevgilim Ağlar gözüylə aşığı tərk etdi sevgilim Ağlar gözüylə aşığı tərk etdi sevgilim Hərdən ağla, hərdən yada sol məni
sənə zan dedim, sən də dedin zan. İndi alış eşq oduna sən də yan. Həmən sənə zan dedim, sən də dedin zayan. İndi alış eşq oduna sən də yan. Həmən gəzirəm indi başqa yerdəyəm. Hərdən ala, hərdən yana sal məni. Həmən gəzirəm indi başqa yerdəyəm. Hərdən ala, hərdən yana sal məni. Yana sal məni, yana sal məni. Hərdən ala, hərdən yana sal məni. Yana sal məni, yana sal məni. Hərdən ala, hərdən yana sal məni. Qara eylər qanımı, qış eylər baharımı, o günə xiyarla gördüm, o vəfalı yarımı. Qara eylər qanımı, qış eylər baharımı, o günə xiyarla gördüm, o vəfalı yarımı. Dərdə qəmə dolaram, bir gün kimi solaram, rəhmətli o qeys kimi, dəli məcnun olaram. Dərdə qəmə dolaram, bir gün kimi solaram, rəhmətli o qeys kimi, dəli məcnun olar. Mənə fişküydü məhəbbət, gətirdi məni zarə. Bir gün keyfi kök olur, olur günün zəqarə. Mənə fişküydü məhəbbət, gətirdi məni zarə. Bir gün keyfi kök olur, olur günün zəqarə. Ağrayar ürəyim, Gülnarəm mənim, canım ciyərim. Onu görməsəm ağrayar ürəyim. Dedim yox, vallahi yox, sərşədən bülbül olmaz. Dedim yox, gözəlliyi də Gülnarəmə çatan olmaz. Dedim yox, vallahi yox, sərşədən bülbül olmaz. Dedim yox, gözəlliyi də Gülnarəyə çatan olmaz. Sevmişəm ürəkdən, könlümü ona vermişəm əzəldən. Gülnar əli mən, sevmişəm ürəkdən, könlümü ona vermişəm əzəldən. Dedim yox, vallahi yox, sərşədən bülbül olmaz. Dedim yox, gözəlliyi də Gülnarəmə çatan olmaz. Dedim yox, vallahi yox, sərşədən bülbül olmaz. Dedim yox, gözəlliyi də Gülnarəyə çatan olmaz. Gözəl göz qaşı qaqqarəy. Baxanda deyirəm mən nə gözəl canan duvuzan. Yanağı yavlıqadır sürməli ceyran duvuz. Qaşanda baxırsan hələ bil ki ceyran duvuzan. Baxırsan keçmişinə keçmişidir danəy. Bir yarı var həcünün onun adı Elnarəydi. Bir yarı var həcünün onun adı Gülnarəydi. Üzü aydanda gözəl göz qaşı qaqqarəy. Alaram mən o yarı onun gül cəmalı yola. Üzündə böcə xalı, gözlərində nuri yola. Baxandı deyirəm mən nə gözəl canan duzan. Yanağı yablıqadır sürməli ceyran duzan. Bizim de biz de tinlerim.
onsuz yaşayıp yaşad olmarıq. Dinler olmazsa biz de olmarıq. Onsuz yaşayıp yaşad olmarıq. Gidip yakanda diginen ay Allah, sen olmadan son biz de olmarız. Gidip yakanda diginen ay Allah, sen olmadan son biz de olmarız. Feleğden havanı korusun yaman küleyden, Allah saklasın bizi feleğden, havanı korusun yaman küleyden. Bu sözü diyerdim hemen de üreyden, Leyla olmasa biz de olmarız. Bu sözü diyerdim hemen de üreyden, Leyla olmasa biz de olmarız. Atalar sözü var. Çay içmeyen insan kainatla ziddiyet təşkil edir. Eğer siz kainatla daxili aləminiz arasında bir harmoniya yaratmaq istəyirsinizsə, o zaman mütləq Berqanın dadına baxın. Berqanın yasəmən çiçəkli yaşıl çayı sizin əhvalınızı gün ərzində o qədər gözəl eləyəcək ki, siz hər gününüzə məhz bu ekzotik dadla başlamaq istəyəcəksiniz. Berqadan yasəmən çiçəkli yaşıl çay qoy sizin əvəz olunmazınız olsun. Bir çox hallarda bu mahnılar kimindir, kim yazır, bu Serı Papuqayı kim yazır, Ağa Natiqi kim yazır, Nə pis şeydir məhəbbəti kim yazır. Bax, onlardan istəyirəm bugün mütləq danışaq. Bayaq dediyim ki, bu məhəllə həyatının başqa bir gözü, o da bir məktəbdir. Oradan da şəxsiyyətlər çıxır. O bizdə Bakıda söz var ki, qaqaş. Qaqaş, hər kəs qaqaş ola bilmir. Yerini bilən. Məhəllədə də safçılıq olur. Kim ki o qaqaş olur, kimsə olmur, nəsə. Yəni o qaqaş ola bilmək də hər kəsə nəsib olmur. Hə, yəni o Oqtay çıx əsl o qaqaşlardan biri idi. Allah rəhmət eləsin. Baxın, hə, o Azəri torpağın hamı zəvladıyıq. O mahnıdan başqa Nə pis şeydir məhəbbət gətirdi məni zarə. Təbii zarafat. Bəli, bəli, bəli. Bir gün keyfi kök olur, o bir gün keyfi kök olur, o bir günüm səqarə. Dedim, yox, valla yox, sərşədən bülbül olmaz. Dedim, yox, gözəlliyi də gülarənə çatan olmaz. Bu da Oqtay Çiçəyə məxsusdur. Bir yarı var həcrünün, onun adı Gülnarə idi. Üzü aydanla qara, gözləri qapqara idi. O da aydan çıxın deyib, sonra O tin sənindir, bu tin də mənim, tinlər bizimdir. Körək yiyəndə deyə bismillah, yedim qutardım deyə əlham. O da aydın çıxın deyib. Elə söz var ki, onu məhz bu janrda deməlisən, elə söz var ki, onu klassik ədəbiyyatda deməlisən. Müəllim, mən sizə bütün bunların öhdəsindən gəlmək üçün Allahdan güç, can sağlığı arz oluyuram. Çox sağ olun. Həmişə var olasınız, varımız olasınız. Səsiniz gəlsin. Və sizə elə o güc arzulamışkən, tək biz deyilik sizə güc arzulayan, bizim dəyərli sponsorumuz Berqadan da
Gözəl əhval-ruhiyyədə olmaq üçün, həmişə gümrah olmaq üçün bilirəm ki, siz çay içməyi də sevirsiniz. Bakı həyatının bir ayrılmaz tərkibində həm çay dəmini, çay içməkdir. Gözəl söhbətlərini məhz çay süfrəsi arxasında aparasınız və bugün sonda söhbətlər çox qaldı, suallarım çox qaldı, amma vaxtımız azdır. İnşallah, inşallah. Musiqi eşidəcəyik sizin dilinizdən, Azəri torpağı mütləq olacaq və həm də dəşti, dəşti olmadan mümkün deyil. Ona görə iki mahnı ard-arda təşəkkür edirəm əziz musiqiçilərimizə və siz musiqi bizi dinləyən, bizi izləyən əziz izləyicilərimiz baş-başa buraxıram sizi. Bizim anamız ona canla bağlıyıq Sən saç ey günəşim Azərbaycanıma Əzizdir mənə vətənim Mən bağlıyam başıma Şirvan şahlar sarayı, içəri şəhər qız qalası O vaxtdan bugünə kimi əzizləyir yadı yarın Keçmiş illər xatirin, Azərbaycan diyarın Azəri torpağının hamımız evladıyıq Başı bizim anamız, ona canla bağlıyıq Sən saç ey günəşim, Azərbaycanıma Əzizdir mənə vətənim Çeviri Sevdim, könül verir
həsrət çəkdin mən ay balım səni sevdim könül verdim həsrət çəkdim mən sənin tək gözələ şeirə qəzələ eşqimi təzələ Sənin tək gözələ, şeirə gözələ Eşqimi təzələ, bu ayrılığın ömrünü azələ Kəsib dolansam Məni öz eşqinə Biyanə sansam Əgər məndən ayrıyam Kəsib dolansam Məni öz eşqinə Biyanə sansam At tutaram, alışaram, həm yanaram mən Ay canım At tutaram, alışaram, həm yanaram mən Onu da bilmərəm, sənsiz mən gülmərəm Yaşaya bilmərəm Bu ayrılığa dözə bilmərəm Bunu da bilmərəm Yaşaya bilmərəm Sənsiz mən gülmərəm Bu ayrılığa dözə bilmərəm Musiqi məclisinin türfə əlamətləri var Ay musiqi məclisinin türfə əlamətləri var Gör necə cansız hekayətlər var ya, ya, ama yan Musiqi əhlinə o kəs ki deyildir vaqif Musiqi əhlinə o kəs ki deyildir vaqif Bu bisatın nə bilir kim nə şərafətlər var ya
eğer arifse. O da bir zülfü siyah dilberin alı desidir. Ki sedasında perişanlık işaretler var. Ay şairin musiki kadimlerinin ressamı oyum. Şairin musiki kadimlerinin ressamı oyum. İnce dikkatle düşün, gör ne meharetler var ya, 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 ya. Sevgi kadimlerinin ressamı ya, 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 ya. İnce dikkatle düşün, görmeme haretler var ya, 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 ya. Musiki zövgü hülakülere tesir etmiş. Musiki elmi hülakülere tesir eləmiş. Oxu tarixi gör orada nə rəvayətlər var. Oxu tarixi gör orada nə rəvayətlər var. Yaşaya bilmərəm, sənsiz mən gülmərəm, gözümə gəlmərəm, bu ayrılığa dözə bilmərəm. Şeirə, qəzələ, ömrümü təzələ, amma tez elə.